Sosial şəbəkələr çoxlarının vaz keçilməzi, hətta o dərəcədə təsirlidirlər ki, həyatı onda görənlər də var. Amma real həyatda məqsədlərimiz fərqləndiyi kimi sosial dünyada da fərqlidir məqsədlər. Onun birbaşa vəzifəsindən istifadə edənlərdən tutmuş ta ki, dolayısıyla istifadə edənlərə də fərqli. Virtual aləmdə fırıldaqla üzləşənlər indi ekranlara yaxın əyləşin, çünki təqdim edəcəyimiz sujetin Dələduz qəhrəmanının kələyinə tuş gələnlərdən biri bəlkə də elə sizsiniz. Adı Nurlandı şəxsin, əməlləri isə növbəti video materialımızın mövzusudur. Vaxtı bada vermədən gətirək video materialı ekranlara. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə sosial şəbəkədə Xakir Telefon İzlə adlı səhifənin sahibinin vətəndaşların etibarından suyu istifadə edərək onları dələduzluq yolu ilə aldatdığı və küllü miqdarda pullarını mənimsədiyi barədə məlumat daxil olub. Aparılan əməliyyat tədbirləri nəticəsində müəyyən edilib ki, həmin səhifədə insanlara pul müqabilində güya xüsusi kompüter proqramlarının köməkliyi ilə qarşı tərəfin xəbəri olmadan mobil telefonun yönləndirilməsi, telefonda ön kameranın açılması və bu üsulla telefon sahibinin gedəcəyi yerlər haqqında məlumatların əldə edilməsi kimi uydurma xidmətlər təklif olunub. Polis əməkdaşları Xakir Telefon İzlə səhifəsinin Ağdam rayon sakini Nurlan İsmailov adlı şəxs tərəfindən idarə olunduğu müəyyən edilərək sözü gedən şəxsi saxlayıblar. Bəlli olub ki, İsmailov qarşı tərəfin şəxsi məlumatlarını əldə edəndən sonra öz adına poçt vasitəsilə 600 manat pul göndərilməsini istəyib və pulu əldə edən kimi həmin şəxsləri öz sosial şəbəkə hesabında qara siyahıya ataraq əlaqələri kəsib. O, bu üsulla 200-ə yaxın insanı aldadıb. Pul göndərməkdən boyun qaçıranları isə barələrində olan məlumatları yaymaqla hədələyib. Mən Instagram sosial şəbəkəsində Xakir Telefon İzlə adlı səhifə açdım və orada qarşı tərəfin xəbəri olmadan onun bütün məlumatların görmək haqqında məlumat yerləşdirdim və mənə insanlar müraciət elədi və onlardan pul qarşılığında bu işi görəcəyimi dedim. Və onlar mənə poçt vasitəsilə pulu ödədilər. Mən isə onları işin görmədim, blok attım Instagram və telefonda. Çünki bu işi bacarmadım. Bu işlə 200 nəfərdən çox insan aldatmışam. Onlardan 100 manatdan 600 manata dək pul almışam. Demişəm ki, pulu göndərməsən, həmin şəxsə məlumat verə bilərəm. Verəcəm. Qeyd edilən faktla bağlı Baş İdarənin İstintaq Şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Daxili İşlər Nazirliyi vətəndaşlara xəbərdarlıq edərək, sosial şəbəkələrdən istifadə edən zaman bu tipli vədlər verərək insanları dələduzluq yolu ilə aldadan və pullarını mənimsəyən həmçinin müəyyən xidmətlər müqabilində şəxsi məlumatlar tələb edən səhifələrdən uzaq durmağı tövsiyə edir.